Azərbaycan fərahanələri, bəli, buyuraq. We'll be right back.
yoldaşanı yoldaş dünyada, balıkların şahı ölüp dünyada. Hani kardeşanı yoldaş dünyada, balıkların şahı ölüp dünyada. Kardeş xaş elədi, təbib sən əlləmə benim yaramı, kardeş xaş elədi, bəli. Do elə, do, do. Hələ Zaur gülü də rəqs eləmək istəyirdilər, bilmirəm bayırdadılar, səsimə eşidirlər, yoxsa getdilər. Ortada oturmuşlar, onu orta üstüldü. Hə, Zaur gülü. Onda bu mahnıdan sonra Zaur gülü rəqs eləyəcə, mən gözüm axtardı onları ona görə. Do ver, do ver. Tabip sen elleme benim yarame. Kardeşler için, dostlar için gelir. Hele Zaur gülü içinde gelir, hamusun. Beni bu dertlere salanı geçir. Kabul etmem bir gün eksik olursa. Benden bu ömrümü çalanı geçir. Gitana bu geçir, saçlarına yol geçir. Benden bu ömrümü çalanı geçir. Gitana bu geçir, saçlarına yol geçir. Hoy hoy hoy. Eş olsun bütün dostlara, kardeşlere, konaklara. Bu kardeşe de, sizlere de, hamımıza da, zavur bile de, eş olsun, hamımıza.
En esas da Mehdi'ye eşk olsun. Çok sağ olun, var olursunuz. Bəli, Zaurgül iştirak edirlər. Qardaş, xoş gəlmişsiniz. Mən o masanı birinci təbrik eləməyə çağırıram, sonra oynamaq. Təbrik eləməsələ iştirak edəcəm. Baxın. Bəli, mehman qardaşımız da obri qardaşlar kimi Azərbaycanın fəxridir. 44 gündə əziyyət çəkiblər. Bəli, bayaq qeyd elədim. Ziyafətin əvvəlində də elə o açılışla başladık. Heç vaxt yadımızdan çıxmazlar iqid oğullarımız. Şəhidlərə Allahdan rəhmət, qazilərə şəfa. İqid oğullarımıza da can sağlığı versin. Bütün Azərbaycanımızı Allah özü qorusun. Qardaş, Allah sağlısın sizi, bizi. Valla, nə bilim. Bayaq dedim ki, bizim sizdən, sizin bizdən, bir-birimizdən başqa heç bir kesimiz yoxdur. Göydə Allahdan başqa. Yəni ki, Allah millətimizi qorusun, xalqımızı qorusun. Bəli, mehman gilidə, zaur gili. O masanı dəvət edirəm, bir təbrik eləyək. Vahidin oğlunun gözəl günüdür. Bəli, Qarabağ qazisi, mehman qardaşım, obri qazilər kimi. Allah sizi var eləsin, qardaş. Allah can sağlığı versin. O igid oğullar ki, orada o əziyyətli günlərdə laf öz payımı deyim, öz adımdan deyim ki, heç kim incəməsin. Mən evdə mışıl-mışıl yatanda o qardaşlar orada əziyyət çəkirdi. Allah olan canını sağ eləsin. Gedənlərə rəhmət, qalanlara can sağlığı. Allah sizi var eləsin. Təbrik eləyək Mehdini. Mehdinin adına da qurban olayıq, özünə də qurban olayıq. Qardaş, Azərbaycan heç vaxt sınmaz, egilməz. Polad heç vaxt, qardaş, heç sınmaz da. Dillə göyə Polad sınır, heç Azərbaycan elə Polad deyək, heç sınmaz da, eğilməz də. Bir də Azərbaycanımıza alqış deyək. Əbədə olaraq Poladdır, sınmayan Poladdır. Polad var ki, vurursan çəkici sınır, bundan da gül. Eşq olsun, var olursunuz. Və bu ilə də bizim toyumuz, bağışlayın, toyumuz bu ilə də davam edin. Hələ bir dinə qutarır toyumu. Vahid. O? Dedim ki, Vahid. Dedi, nə gözəl yerdə məkan eylə. Qəzəl deyirsən də, qərdi. Allah ustada da rəhmət eləsin. Vahid, buyur dostlarımın yanına bir təbrik eləyək.
Sənin dostlarındır buladı. Xoş gəlmisən ey dost, gözüm üstündə yerim var. Bilsən nə gözəllikdə göz oxşar şəhərim var. Çoxdandır ki çıxmışsan, sənin heç xəbərin var. Paytaxtımız olub cənnəti rizvan şəkilində. İllah gecələr çünlə çıraq ban şəkilində. Ya bu meyxana dögür abi, bu əli belə bey çağırır. Ay vahid sənin üçün gedərəm hindi sadağa. İstərsən əgər çəkmə ginən özü qırağa. Dostlar səni sesləyir, nə olar bir gəl qabağa. Hamsı sənin oğlu olub heyran şəkilində. Gəl keşkinən bir mənim üçün qurban şəkilində. Ay vahid sənin sağlığı və oldu tostların. Gez Bakı şəhərini, şəhərdə var xeyli mostların. Bir gəl qabağa, sesləyir səni bu dostların. Ay köməkin olsun o Əli Rəhman şəkilində. Mehdiyə edək bir gün biz toy nişan şəkilində. Mən canımı edim Mehdiyə qurban şəkilində. Salam verirsen full basır Ecevi be. Bu nece göz, nece insandır bu. Salam meleküm böyle, salam böyle. Allah var eylesin kardeş. Allah size can sağlığı versin. Tebrik ediyorum ya. Zahid de gelsin, Zahid emi. Beli, görmeye sen derdi gəmi. Gel qabağa Zahid emi. Ya Allah. Bəxtiyar, beli, bəxtiyar. Ağ pencəyi giyimizi oturmuş oldu. Gel bir qabağa. Gel. Allah Cavanşir balamıza toy kismet eylesin. Əhali müəllim də gəlsin. Ağa Əli, Ağa Əli. Ağa Əli. Ağa Əli müəllim. Əli, Ağa Əli müəllim də gəlsin. Gör, gör. Allah can sağlığı versin. Sağ ol. Sağ ol, sağ ol. Sən necəsin? Sağ ol, canım olacaq. Həh, vəxti ya, gəlin, bas, eləmə də, elə, bula salam verəsə, pul bəlli adamı. Bundan sonra mən toylara hələ salam verə verə girəcəyəm, çıxacaq, Allah bərəkət verə. Yaxşı, təbrik əliyyəyi kimdən başlayıq, qardaş, buyur. Bəli, azad da gəlsin, azad, gəl qabağa. Dalda qalan qardaşım, mənim də var evdə qalan qardaşım. Gəl, bizim azad. Hələ azadların qardaşı hamısı bizimdir. Sizdə bizdə yoxdur, bizimdir. Eşq olsun. Gəl azad, gəl. Əvvəla, əziz dostlar, qardaşlar, bütün qonaqlar, qardaşlar, hamınızı xoş gördük. Mən bir kəlmə bütün Kürdəxanı qaziləri, Kürdəxanı veteranlar adından danışacağım. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə can sağlığı versin, veteranlarımıza can sağlığı versin. Yəni günü bugünkü gün biz həmin o oğulların sayəsində burada dayanmışıq, burada şadlıq eləyirik. Bizim şəhidlərimizin sayəsində, bizim qazilərimizin sayəsində. Allah onlara, qazilərimizə yenə deyirəm rəhmət eləsin. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Vahid, Allah sənin o mehdibalığı can sağlığı versin. Allah onu sizin ailənizin baş tacı eləsin inşallah. Bəhərini görəsiz inşallah. Allah sənə can sağlığı versin. Yenə də deyirəm, mən bütün Kürdəxanı qazilərin adından danışıram. Mən burada tək olsam da, amma hamısının adından danışıram. Allah mübarək eləsin, Allah can sağlığı versin. Allah mübarək eləsin. Nə deyim valla? Ata üçün ən böyük xoşbəxtlik odur ki, övladın toyunu görsün. Bu ilk addımıdır, onu gördü, inşallah böyük toyunu görəsən, inşallah. Təbrik eləyirik. Əli qardaş, çox sağ ol. Hamısının adından qardaşım danışdı. Allah sizi var eləsin.
amin deyirik gözəl sözlərə, gözəl kəlmələrə və nə gəlir? O çəli, o çəli nə başlayıq, ha? Süleymanı, Süleyman, eşq olsun, ya Allah, Allah xeyir versin. Getdi mi? We'll be right back.